tüpürüm elə kişiyə küçədə. Küçədə qalmaq arasınız. O Əmdulla gəlib sataşacaq, bu Əmdulla gəlib sataşacaq. Elə küçədə qalmaqdansa qalmısan da yanında. Elə eyni şeytana, onun kimlər rast gələcək küçədə də sənə. Neyləyəcəksən? Nə iş görəcəksən? Əlvin sənəti ola, ona görə deyirəm ki, qızlar, oxuyun gedin ərə, ərvizin pulu olsun, əlvizdə şərait olsun, dala atmağa bir, dala platan kimi geyib demək, ay ərim, ay ərim, mənim dalda pulum var. Bu mənim şəhqam, şöyləcə. Papağımı qoyaraq. Bunun vidinə bax, gəl bura sənə baxsınlar, bura gəl. Allah bundan bir şeylə ver, döydə uçan quşlara ver, quşlara ver, quşlara ver. Bir sənə xoşum gəldi, atovun bir dənə bir şey xoşuma gəlib ki, sən mənə hədiyə qalmışsan, pisə, qalan hər şeyi aparsınlar. Mənə papağımı tap. Qalan hər şeyi aparsınlar. O cəhətdən yaxşıdır. Bu mənim şəhqamdır. Şönəcək. Papağımı qoyuraq. Bunun vidinə bax, gəl bura sənə baxsınlar, bura gəl. Allah bundan bir şeylə ver, göydə uçan quşlara ver, quşlara ver, quşlara ver. Bak. Bir sənə xoşum gəldi, atovun bir dənə bir şey xoşuma gəlib ki, sən mənə hədiyə qalmışsan, pisə, qalan hər şeyi aparsınlar. Mənə papağımı tap. Qalan hər şeyi aparsınlar. O cəhətdən yaxşıdır. Baca söz verirəm, baca. İzi suda. İzi suda. İdi iti. Stolu tərpətmədi, çıx buradan gəl, də nəsiz sifət. O sən gittin ki, baxışıdın düz yolu qoyub, əyri yoldan gedirsən, ay, bambızın sifət. Mənə necə oxşamadı, ay Allah bu uşaq. Bu mənə niyə oxşamadı? Bu mənə niyə oxşamadı? 9 ay əziyyət çək. Bu mənə niyə oxşamadı, ay Allah? 1 qram. Ölürəm, ay Allah. Düz yolu gedib stolun altı ilə gəlir üstümə. Stolun altı ilə gəlir üstümə. Necə gedib keçin əslinə oxşadaz? Baldızım da qapını qoyub pəncərədən girirdi. Necə oxşadı? Necə oxşadı? Nə oxşuzdan? Nə yoxşuram, ay qanım, nəyə? Nə yoxşuram, hə? Nə yoxşuram? Çox elə vecimə də xüsən mən gözəl görsən, yətir ki, nə yoxşuram, ay? Biz hələ görək, Əmdulla. Elə sən gözdürdüm ki, gəlib mənə tərif deyəsən, beyquş haftağa lüləyi. Ona görə, mən barmağımı belə kəs, qanımı damcıla çıxan deyil də qanım. Qanım belə damcı durur. Tup-turu qalır belə göydə. Pampers taxmır. Qanım azdır. Sizə pampers taxılır. Pampers gecə yatanda taxılır. Dədən almır pampers dərə. Yaxmışam, gəl tax. Yoxdur pampers. Get buradan. Taxıyam oyna. Setim donur, əlim etdi. Məndə beypeyin zəifdir deyək. Misafirə qoşan kimi donur. Ləman, darıxmışdım ey səndən ötəri. Niyə? Arada darıxıram da, heç nə Ləman. Prosto ürəyim sənin... İstəyir, ona görə arada belə, qoşuram. Belə, arvadı qonşuda olan özgə qızından ötürü darıxır. Arvadın qonşudadır. Çox yerdir darıxışdım məndən ötürü. Əmdulla sifət. Allah belə sırtıq kişilərdən qorusun, ya Rəbbim. Sənə görə o qızıvı da almazlar. Valla, mən elə qızıma ərə getməyi məsləhət görmürəm, inanırsan. Bu zamanəmiz belədirsə, gör, biz qızın böyüyən zamanə nə olacaq. Elə otursun dizimin dibində. Cırcındıra gedib bədbəxt olub, birin doğub üstümə gəlməkdən, elə otursun dizimin dibində. Heç lazım dör, mən qızımı oxudacam. Ərə getməsin, lazım dör mənim qızım ərə getmək. Narahat olma, oxuyub maşını dolacaq, evi dolacaq. Narahat olma, hamı düzüləcək ayağına. Hamı almaq istəyəcək onu, narahat olma. Bitti baş, qızımı almayacaqlar. Dur, osma nə burada? Mətələm elə. Məndən o söz qızımı ərə vermərəm. Elə çox lazım deyil ərə getmək. Hər şeyi bu ər üstündə qurubları. Ər, özü vaxtla apar alan olmayacaq. Düzgün hərəkət elə alan olmayacaq. Həyatı bir dənə bu, bir dənə bu kişinin üzərində qurublar, ay bacı. Bu qadınların başına ancaq ər, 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 ər. Soxublar bu əri. Elə bir ər olmasa həyat yoxdur. Əcər olsun, cəhənnəm olsun, eş olan günü olmasın. Ər də ər, ər də ər, ər də ər. Bay, bezdi yedəy. Bundan sonra kimliyindən axısı olmayaraq. Tənqidə açıqam. Məndən xoşu gəlməyən prim yığmaq istəyir, lap yaxşı. Adımı çək prim yığ. Kimsə bundan sonra mənim haqqımda artıq əsli pozğundur, tərbiyəsizdir. O pozğuna jeton atırsınız, o əxlaqsı da. Kimliyindən asılı olmayaraq TikTok'da tanıdığım insan belə olsa, canlı atacağım, var yoxunu düzəcəm stroya. Özünə söz götüzdürmək istəməyən adam sakitcə dilin qoysun, dinməz yerinə sakit otursun. Tənqid eləyə bilərsən, amma təhqir heç vaxt eləyə bilməzsən. Təhqir heç gəlsin, baş üçün döyür kimsə təhqir eləsin.
Nə olsun mənim atam qardaşım yoxdur, nə olsun mənim başımda kişi yoxdur, qada mən özüm kişi kimi qaldıram. Mən özüm özümün qiriyyətində, namusunda, şərəfində qoruyuram, o cüzə də sahibəm. Heç bir oğlan gəlib bugün mənim qabağımda söz deyə bilməz, başa düşdün? Nə də mən heç bir oğlan qabağından yiyən qız deyiləm. Yedizdirərəm, amma yemərəm, bunu da yadınızda saxlayın. Söylmüşəm, palojnası da söylmüşəm. Girirlər, canını atıram, gülürəm, danışıram, 2 yaşında körpəmi söylür, 3 yaşında körpəmi söylür, ədəb eləyirəm, payım verirəm. O oğlan, o qızın boynunu yerə soxum ki, mənim körpəmi söyüb, mən onu söymüşəm, durur onun tərəfini tutur ki, ləman söyüş söyən qızdır. Peysəri söyərlər, petuğu da söyərlər, haqqına da eləyərlər. Hatam yaxşı qızı, yaxşı oğlanı söysəm, onda deyərsiniz. Zor edirəm, yaxşı da edirəm. Elələrin tərəfində durun, elələrin tayı. Gözümüzsün ki, liner gedib. Az geçsin lan, evdeyim, ad gününə getmişdi. Belə-belə makyaj elətmişdim. Sən də dayı oturdun ömür bilçinə, maiz kimi dayı elədin. Getdi. Cəhənnəmə getsin, eyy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 y
Dağ boyda şil kimi muşum gedib, ərim gedib. 3 ildir uşağını bir dəfə axtarıb konfet almayan qriyyətli enli kürək muşum gedib. Gözümün layneri nədir ki? Hı? Nədir ki gözümün layneri? Gözümün sınışı layneri gedib. Az geçsin lan evde yamad gününe getmişdi. Belə belə makyaj elətmişdim. Sen de dayı oturdun ömür bilsin. Ama izgimi dayı elədin. Getdi getdi getdi. Cəhənnəmə getsin. Xəyallarım gedib qalmışdı gözümün layneri. Biçar deyib. Dağ boyda şir kimi muşum gedib, ərim gedib. 3 ildir uşağını bir dəfə axtarıb konfet almayan qriyyətli enli kürək muşum gedib. Gözümün layneri nədir ki? Hı? Nədir ki gözümün layneri? Niyə evlənmirsən? Tökülüb, belə qapını açsam, küçədə doldu oğlanlar. İnansan, yalvarırlar da. Qara, ağ, sarı, hər rəngdə durub qapıdakı. Gəl mənə ərə. Mən deyirəm, neçini xoçuşmuş. Açamatın sütür qızlarını alan yoxdur. Məhkim nə hər yer yanı balalı. Yerə soğum səni. Oğlanların panyatkası sualı. Məndən qabaq həyatında neçə nəfər olub? Sualdır bu. Qızdır da, normal bir şeydir yəni. Olubsa da olub. Bu ne düşük sualdır? Xəstəsən sən? Sən də bizə nə deyirsən oğlan elə deyəndə? Durursa, şilləni vurursa, deyirsən sənlə bir yerdə axırıncı oldu. Bızqırdırsan gedirsən. O panyatkası sualları soxun bir yerimizə. Adam qadına elə sual verməz. Elə bir magazinə gəlib. İraq olsun. Satışa qoyulmuşuq. Sual verir. Məndən qabaq neçə nəfər səni alıb. Sualdır o. Təptirə təptirə gəlirsiniz. Sizə qızlar heç nə demir. Qız ama oğlana sual verəndə məndən qabaq nə qədər danışdığın olub. Sual verdi. Nə olub? Uşa bununla başa düşürsən ki, cırılır da başa düşdün. Heç inanırsan beşi ilə danışıb ya danışmayıb ha. Cırılacaq. 2018-də Ayka Mayka ilə danışıb açansa bu sevinəcək başa düşdün. Amma oğlan var ki, yüzü ilə danışıb. Bildirmir. Panyatka başqa şeydir. Başa düşdü. Sonradan görmələ. Canıva azızlar sual verdim. Normal cavab verir. Boğazın dikə qalıb.